Qarabağın baş məşqçisi Qurban Qurbanov daha bir klubun maraq dairəsinə düşüb. RTV Türkiyənin fotospor saytına istinadən xəbər verir ki, 52 yaşlı mütəxəssis Beşiktaşı çalışdırmağa namizəd ola bilər. Türkiyə klubunun futbol direktoru Samet Aybaba onu komandasında görməyin tərəfdarıdır. O, Qarabağın iki oyuncusu barəsində də müsbət fikirə gəlib. Mütəxəssis Abdullah Zubir və Juninho'nu gözaltı edib. Klubun Fernando Santos'u istifaya göndərməsi gözlənilən olduğundan, Aybaba onun yerinə Azərbaycanlı mütəxəssisin gətirilməsində maraqlıdır. Thank you.